Evet, bizim değerli Hacı Zahir Mirzevi abimizle baş başa bırakıyoruz. Allah razı Buyurun. olsun. Çok sağ olun. Bizler bir daha bize bu fırsatı şerafeti yarattığı için Kanal Avrupa'nın əməkdaşlarına təşəkkür edirik. Və bir əgər vaxt varsa bir az bir dəqiqədə mən bunu ərz edeyim ki, bizə Allah layiqli Hüseynçi qərar versin. Əgər Hüseynçi ola bilsin, hər nəyimiz onun içindədir. Hər evet. nəyimiz onun içindədir. Çün İslamı bir yerə gətirib çıxardan o İmam Hüseyn ağanın Kərbəlada tökülən qanı oldu. O həman qandı ki, o həman qandı ki, İslamı ehya elədi. O həman qandı ki, zalimləri rüsva elədi. Ayə və ayə həman qan Quranı məna elədi. Həman qan idi. Allah bizi layiqli Hüseynçi qərar versin. Elə bilən Hüseynçi olsun, həm Əlevi, həm Şiiyi, həm hər nəyimiz o İmam Hüseynəndir bizim. Evet. Allah sizdən razı olsun. Sizdən də razı olsun. Bismillahirrahmanirrahim. Ya Rahman, Ya Rahim, Ya Rabbel Alemin. İstirəm söhbət açam incə gözəl mətləbdən. Əlinin Fatimənin qoyduğu bir məktəbdən. Qəlbim istir dil aça eşqi xanım Zeynəbdən. Aç mənim qəlbimi Allah dilimə qüvvət ver. Mənbəyi zinətə xatir sözümə zinət ver. Birinin dəhridə öz daş qaşına eşqi olub, birinin övladına yoldaşına eşqi olub, birinin dostlarına sirdaşına eşqi olub, Zeynəbin də olub eşqi öz əziz qardaşına. Dolanıb ta ki uşaqlıqdan Hüseynin başına. Xal-i zibayə necə haşiyeyi illəb yaraşar, bu Hüseynə bacılıq etməyə Zeynəb yaraşar. Zeynəbin adına qurban kim müəzzəmdir bizə, anası Fatimə tək rütbəsi əzəmdir bizə. Tanıya bilməmişik şəxsiyyəti valasin, çox məsail hələ bu barədə mübhəmdir bizə. Qeyrətin cohəri İffətdə yeganə, yəni həm xanım Fatimə, həm həzrəti Məryəmdir bizə. Demə aşiqlərinə qoymadı irsiyyə xanım, yadigarisi onun bu qara pərçəmdir bizə. Hər zaman dərdimiz olsa deyərik ya Zeynəb, Ağam Abbas kimi lütfi fərahəmdir bizə. Ağaran saçlarının, ağaran saçlarına qarə giyənlər qurban, ağaran saçlarının hər birimin qəmdir bizə. Ağaran saçlarının hər biri min qəmdi bizə. Zeynəb, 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 dərdə dəva Zeynəb, qəlbə şəfa Zeynəb, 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 naibi Zəhra, aləmdə olan tənha Qəm qəhrəmanı, Zəhra nişanı,
Qəm qəhrəmanı, zəhrani şanı, ey ruhi və iman, canım sənə qurban, ey ruhi və iman, canım sənə qurban, ya şərik ecəl Hüseyn, ya ümməl məsaib, ya Zeynəb. Allah razı olsun, Allah qəbul eləsin.